Ukraynaya qarşı təcavüzünə görə Avropa Birliyi Rusiyaya qarşı 6-cı sanksiya zərfinin tətbiqinə hazırlaşır. Həmin sanksiya tədbirləri çərçivəsində Rusiya neftinin idxalına embargo qoyulması da gözlənilir. Məlumdur ki, neft və neft məhsulları ilə yanaşı Avropa Rusiyadan böyük həcmdə təbii qaz tədarük edir. Neftdən fərqli olaraq təbii qazdan sürətlə imtina edilməsi asan deyil. Bunun üçün ilk növbədə alternativ mənbə və xeyli vaxt gərəkdir. Mütəxəssislər bildirirlər ki, Afrikadakı təbii qaz yataqlarının həcmi Avropanın ehtiyaclarını ödəməyə kifayət edə bilər. Lakin bunun üçün müvafiq işlər həyata keçirmək lazımdır. Çinin ZPP internet portalı Rusiya qazından imtina etməyə hazırlaşan Avropa üzünü Afrikaya çevirir başlıqlı məqalədə sözgedən məsələyə toxunub. Rusiya Ukraynada davam edən müharibə fonunda Qərbin sanksiyalarına əks tədbir kimi dost olmayan ölkələr və regionların təbii qazı rubulla almasını tələb edir. Bolqarıstan və Polşa rubulla ödəmədən imtina etdikləri üçün Rusiya bu ölkələrə verilən qazı kəsib. Təbii qaz tədarükündəki təhlükəsizliyi təmin etmək və Rusiyadan enerji asılılığını minimuma endirmək məqsədi ilə Avropa üzünü Afrikaya tərəf çevirməyə başlayıb. Beynəlxalq mətbuatın məlumatına görə Avropa Birliyinin enerji siyasətinin dəyişməsi bəzi Afrika ölkələrinə fayda gətirə bilər. Lakin Avropa Birliyi Afrikada infrastrukturun çatışmaması, ətraf mühitin qorunması və siyasi qeyri-sabitlik kimi problemləri həll etməlidir. Oil Price saytı Afrika qitəsinin böyük təbii qaz potensialına malik olması barədə məqalə dərc edib. Həmin məqalədə deyilir ki, Norveçin Rystad Energy Consulting şirkətinin hesablamasına görə 2030-cu ilə kimi Afrika illik 470 milyard kubmetr təbii qaz hasil edə bilər. Bu Rusiyanın 2022-ci ildə gözlədiyi ümumi hasilatın 75%-nə bərabərdir. Rusiya Avropanın əsas təbii qaz tədarükçüsüdür. Avropanın idxal etdiyi təbii qazın 40%-i Rusiyanın, 18%-i isə Afrikanın payına düşür. Avropa Birliyi 8 martda elan edib ki, Rusiya qazının idxalını bu il 30% azaldacaq. Bu 2030-cu ilə kimi tamamən dayandırılacaq. Avropadakı geosiyasi vəziyyət qlobal struktur risklərinə dərin təsir göstərir. Düzdür, ABŞ Avropaya xeyli həcmdə sıxılmış təbii qaz yollaya bilər. Ancaq bu, indiki enerji ehtiyacını tam ödəyə bilməz. Hazırda Afrika ölkələri bütün gücləri ilə qlobal təbii qaz bazarına can atırlar və onlar Avropa və Asiya enerji şirkətlərinin diqqətini çəkirlər. Şimali Afrikada sıxılmış təbii qaz tədarükü zəncirinin yaradılması və yeni qaz boru kəmərinin çəkilməsi nəticəsində Afrika qazı güclü alternativ kimi Gazpromu Avropadan sıxışdırıb çıxaracaq. Əlcəzair təbii qaz tədarükünün artırılması ilə bağlı İtaliya ilə müqavilə imzalayıb. Rusiyadan sonra Avropanın ən böyük ixracatçısı olan Əlcəzair bu qitəyə göndərdiyi qazı 40% artıracaq. Digər tərəfdən isə Nigeriya Avropanın artan ehtiyaclarını ödəmək üçün Avropaya sıxılmış təbii qaz göndərməyi planlaşdırır. Hazırda Şimali-Qərbi Afrika ərazisində 2 boru kəmərinin tikilməsi planlaşdırılır. Onlardan biri Trans-Sahara qaz kəməridir və bu kəmər Nigeriyanı, Niger və Əlcəzair ilə birlikdə Avropaya gedən mövcud qaz kəmərinə birləşdirəcək. 1970-ci illərdə təklif olunan bu layihə təhlükəsizlik məsələləri, ekoloji problemlər və maliyyə çatışmamazlığı ilə qarşılaşmışdı. İndi isə onun tikilməsi ilə bağlı danışıqlar gedir. Daha bir qaz kəməri Qərbi və Şimali Afrikanın 13 ölkəsini birləşdirəcək Nigeriya-Mərakeş kəməri olacaq. Afrikanın inkişafı üçün imkanlar açan Avropa enerji istehlakı ilə bağlı çoxlu çətinliklərin yaranacağını da nəzərə almalıdır. İlk növbədə unudulmamalıdır ki, Rusiya qazının qiyməti ucuzdur və mövcud qaz kəmərləri Avropanın sürətlə yanacaqla təmin edir. Bununla müqayisədə Afrikada qaz hasilatının artırılması və boru kəmərinin tikintisi xeyli vaxt və böyük pullar tələb edir. Hazırda Əlcəzair, Misir və Nigeriya Afrikanın əsas qaz ixracatçılarıdır. Bu ölkələrin Avropaya tədarük etdiyi təbii qazın həcmi Rusiyanın yolladığı qazın yarısından azdır. Əlcəzairdən başqa Afrikanın digər ölkələrindəki qaz infrastrukturu inkişaf etmiş səviyyədə deyil. Maraqlıdır ki, Avropanın ekoloji məqsədləri onun qaz layihələrinə dair planları ilə ziddiyyət təşkil edir. The Washington Post qəzeti yazıb ki, indiki böhran yaşıl enerjiyə keçid prosesində Avropanın təbii qazdan nə dərəcədə asılı olduğunu göstərdi.